Hoş gördük sizi S Qrup izləyicilərimiz. Sizə bugünkü gün Şuvalanda 4,1 sotda 160 kvadratlıq bağ evini təqdim eləyirəm. Burada hovuz, mangalni, besetka, orada hamam otağı. Evdə 5 hamam otağı var. Ev ümumi istipol kermogranita. Sağ tərəfdə belə bir mətbəx. Sol tərəfdə belə bir böyük geniş zal kvadrat olaraq. Dəhlizlə gəlirik. Sol tərəfdə belə bir yataq otağı və daxilində hamam otağı. Hər bir yataq otağı daxili hamam otağı var. Bu ümumi hamam otağı. Bu bağda 5 sanitar qovşağı var. Bu bir yataq otağı və daxilində hamam otağı. Eyni konseptdir, yəni göstərmirəm hamısına bir-bir. Bu bir yataq. Bunun da daxilində hamam otağı var. Ümumi 4,1 sot 160 kvadrat ərazi Şuvalan. Sənədlər paket kupça, qiymət bugünkü gün 225 mindən əmlak bazarında satışda olan bu ev 40 min endirimlə mən sizə çəkirəm. Bəli, 40 min endirim, 185 min manat. Real alıcı zəyinlərinizi gözləyirik.